30 Aprel günü nə baş verdi? 30 Aprel günü gedirdik Azin qabağına, deməli ora anım mərasimi təşkil etməyə. Sonra orada Turqutla Əbülfəzi saxladılar. Biz də gedirdik bölmənin qabağına, uşaqların arxasında da. Sonra deməli Nizami Komitəti də səhv eləmişəm. Nizami Komitətinin yanına çatanda şeydi. Gördüm uşaqlar harca bir 200-300 nəfər idilər. Uşaqlara işarə elədim ki, dağılın da. Belə yəni gəlib mane olacaqlar. Çünki ondan əvvəl dağıtmışdılar bir dəfə polislər bizi. Heç nə əl-qol hərəkətləri ilə uşaqları göstərdim ki, dağılın 2-2-3-3 gedin. Polis gəldi, tutdu. Tutub sizi hara apardılar? 22-ci polis bölməsinə. Səbəb? Nə səbəblə? Səbəb qanunsuz aksiyada iştirak etmək. Aha, sonra nə baş verdi orada? Sonra apardılar içində Nəsil məhkəməsinə. Nəsil məhkəməsi də 15 sutka verdi. Məhkəmənin qərarında da səhvlik var idi. Çünki məhkəmə qərarında göstərilmişdi ki, mən əvvəl 298.2 maddə ilə yəni həbs olunmuşam. Amma mən əvvəl 310-dan həbs olunmuşdum. O da yəni məhkəmə 10 ya 15 sutka olmasında çox ciddi əhəmiyyəti var məhkəmə qərarına. Amma yəni bizdə əhəmiyyət yoxdur, çünki qərarlar siyasi sifarişləndir. Demək, sizin həbs olunmağınıza əsas kimi nə gətirirdilər? Təşkilatçı güya mən idim, uşaqları mən yığırdım, göstərişləri mən verirdim. Sonra uşaqları güya bölmənin qabağına gətirib, bölmənin qabağında aksiya keçirmək fikrim var idi, bu belə. Da yəni içəridə şərait çox pis idi. Gündə bir dəfə yemək verirdilər, oranın yeməklərini, o da ki, yəni yemək deyildi, elə belə acından ölməmək üçün. Bizə gələn yeməkləri buraxmırdılar, qəzetləri buraxmırdılar, kitabları buraxmırdılar. Sonra hava almağı buraxmırdılar bizi. Ayrı-ayrı kameralarda saxlayırdılar. Saçımızı deməli Qaraqdeldən yoxlama gəldi nümayəndə. O dedi ki, yuxarıdan göstəriş var Rafiq Əliyevdən. Gəldilər saçımızı zorla qırxdılar. Aha, bəs 10 may günü təcridxanada nə baş verdi? 10 may günü vallahi xəbərim yoxdur mənim də. Yəni mən çıxandan sonra öyrəndim ki, bəs Şəkil Zadı yayılıb da. Orda indi yəni 15 gün mən qalırdım, 10 gündə uşaqlar qalırdı. Yəni az müddət deyil. Çinməyə də imkan yox idi. Yəni qaldığımız otağı stolun üstündən tutmuş, yerlərimizə kimi özümüz yığırdıq, özümüz təmizləyirdik. Onu da şeydi, hər yer təmizləyəndə gəldilər, girdilər içəri, biz də dayandıq, qayıtdı. Orada yəni mülki əmniyyət polis əməkdaşlarından biri qayıtdı ki, özünə söyük söydü, dedi ki, bax belə-belə olsun ki, mən yəni pis gözlə baxmıram. O deyir, prosta əsgərlikdə də belədir, da hamı öz yerini, öz yəni ayaq olsun, öz nəmi divarın zadını öz təmizləməlidir də. Dedim, hə, yaxşı, amma yəni orada çöndüm, baxdım, fikirləşdim, ağlıma gəldi ki, bizdən çəkib eləyərlər. Sonra gördüm, kamera zadı yoxdur. Yəni 100% onları çəkəndə gizli kamera ilə çəkiblər. Azərbaycan qanununa görə də gizli kameralarının ölkəyə gətirilməsi qadağandır. O da bir cinayətdir. İşkəncə verilməsi də ayrıca cinayətdir və səs layihələrindən istifadə etmək o da bir cinayətdir. Çünki orada mənə kobud naxçıvan ləhcəsindən söyüşlər söydü. Yəni dünən çıxdığım gün səhər saat 10-da deməli ağır cinayətlər dair işlər üzrə istintaq idarəsinin müstəntiqi İbrahim Lembranski zəng elədi. Dedi mütləq bu gün gəlməlisən də. Mən dedim sabah saxlayaq. Dedi yox, bu gün mütləq gəlməlisən. Yəni mütləq bu gün gəlməlisən, böyük ehtimalla həbs eləyəcəklər. Yəni mən belə fikirləşirəm, çünki yəni bir var təqsirləndirilən şəxs qismində çağırırlar. Mən şahid kimi çağırırlar. Təqsirləndirilən şəxs qismində çağıranda sən ifadə verməkdən boyun qaçıra bilərsən. Yəni o sənin hüququndur, amma şahid kimi çağırılanda mütləq ifadə verməlisən və bunlar qanundakı boşluqdan istifadə edib birinci şahid kimi çağırıb dindirirlər. İfadəmə alırlar ki, ondan sonra həbs eləsinlər. Orda nəsə öz aləmlərini indi boşluq tapacaqlar da. Hərbi komissarlıqdan mənə zəng eləyiblər ki, sabaha hərbi komissarlıqda olum. Universitetdən bir neçə dəfə olub sənəd aparıb vermişəm, amma həm də ki mən əsgəriyə yararsızam, amma deyirlər ki gəlməlisən də. İndi bilmirəm nə məsələdir, gedib dəqiqləşdirəcəm onu, amma onlar da deyir ki mütləq sabah gəlməlisən. Universitetdə iki saxladılar 5-ci kursa. Yəni kəsiriz olduğu üçün yoxsa səbəbsiz? Məni belə deyim də, bizdə prosedur elədi ki, deməli kəsir fənlərini götürmək üçün ərizə yazmalısınız rektorun adına. Deməli bizdən məndən xəbərsiz rektorun adına ərizə yazıblar. Mənə kəsir fənlərimi götürüblər və mənə xəbər eləməyiblər. Mən sonradan təsadüf nəticəsində öyrəndim ki, mənə başqa qruplara kəsir fənlərinə yazıblar. Artıq həmin qruplarda da mənim qayıblarım yazılırdı. Orada yazılan qayıblar mənim ümumi qayıb limitimə təsir elədi. Mən də heç bir imtahana buraxılmadım. O şeydir həbsdə. Yəni çıxırlar, çıxsınlar. Belə.